Sağlık dostlar, her vaktiniz hayırlı olsun. Bugün çınar yaprak testlerinin sinonimlerle bağlı çalışmalarına, testlerine bakacağız. Sinonimler birlikte nece sözlerdir? Yaprak. Bəli, birbirlerini çok vaxt əvəz edə bilən sözlerdir. Sinonimlər də yaxşı seçmək üçün ümumiyyətlə leksika bölməsində sinonimlər, antonimlər, çox mənalı, tək mənalı sözləri yaxşı bir-birinə fərqləndirmək üçün mütləq bədii ədəbiyyat oxumağımız şərtdir. Çoxlu kitab oxumalıyıq ki, beynimiz artıq o sözləri özü öyrənsin. Hər şey əzbərlənə bilmir, hər şey də yadımızda qala bilmir. Düzdürmü? Biz şüurlu şəkildə hər şeyi öyrənə bilə bilməliyik. Amma çoxlu kitab oxusaq, beynimiz özü kitablardan düzgün məlumatları yadında saxlayacaq və yeri gələndə, zamanı gələndə biz həmin sual haqqında, mövzu haqqında çox düşünməli olmayacaq. Çünki beynimiz artıq doğru qərarı özü bilir və özü verəcək. Əgər bir şey haqqında çox düşünmək istəmirsinizsə, o şeyi bacardığınız qədər praktiki bir hala gətirməlisiniz. Çoxlu kitab oxumaq və çoxlu test işləməklə siz bir test üstündə daha az düşünəcəksiniz. Sağ dostlar, birinci sıra baxın. Birinci sıranı tamamlayan söz hansı cümlədədir? Yəni, əvvəlcə gözdən başlayaq. Deyir ki, gözəl bahar tez gəl. Burada mehriban istiqamımızdan söz verir, sözlənməyidir. Burada ama bahardan, istidən, el şeylərdən danışırlar. Onda bu gedəndir. Ona görə bulut variantı gedir. Bu kitab mənim üçün çox dəyərlidir. Burada kitab haqqında danışılsaydı, bu da o gedərdir. Ona görə bu gedir. Anası çox acıqlı qadın idi. Bizə ama bir heyvan lazımdır. Bir de istiqamlı. Ona görə o da gelir. Aslanlarda aslan da deyir ki, səncə o səhvi gözdür. Səhvi həm mehriban, həm de istiqamlı adama gelir. Sinonimdir, bəli. Ona görə də aslan var yani. Sağ olun. Sağ olun dostlar. İkinci sualdan baxın. Ne? Hangi cümlədə de altını çək çəkdiyim sözü sinonim yoxdur. Aslan var yanında deyir ki, sağ alaqaranlıq və gecə heyvandır. Burada yaraşanın gecə quşu da deyil. Bu bizim, baxırsınız, izahlı lüğətimizdir. Daha yaxşı olar ki, siz bunun ən yenisini alasınız. Bizdəki neçənci ilindir bilmirəm. Hə, bizdəki ilin bilmirəm. Amma yaxşı olar ki, siz yenisini alasınız. Orada biz baxırıq yarasa sözünə. Baxın, yarasa sözünü burada gecə quşu kimi yazıblar. Bəli, mürəkkəb sözdür. Sülh sözünü baxın, sülh, barış, əminamanlıq, dinçlik, sakitlik kimi yazıblar. Baxın uşaqlar, süvari sözü görürsünüz, atlı deməkdir. Süvari atlı deməkdir. Yəni əyləşdi də oturmaq mənasında. Buradakı demək olar ki, bütün sözlərin sinonimi, demək olar ki, yox, bəli, düzgün deyək. Bütün sözlərin sinonimini biz izahlı lüğətdən tapdıq. Amma cavab kartında variant kimi yarasalar sözünü veriblər. Ona görə bu sualda səhvlik var. Sağ olun dostlar, üçüncü sualdan baxıram. Burada deyir ki, doğru uyğunluq hansıdır? Burada deyir ki, ad bildirən sinonim sözlər. Ad bildirən sinonim sözlər. Gəlin biz baxaq. Donacaq, mərifə. Burada donacaq, mərifə söyləmək, hadisə, sərgüzəşt, hadisə,
əhvalat, macera. Mən özləyir Ama
Amon içmişlerdir, yaş işlerdir. Sonra çök projelerdir. Alır genişlerdir. Ona göre bulut varyantı çıkarır. Sonra bir çok meralı, çok ciddiyeti de. Bulut varyantı niye çıktı? Çünkü burada ağır sözü, ağır değil o. Ağır sözün en gücü sözü amonim değil. Ona göre onlar çıkarır. Buruyla yaş birbirine sinonimdir be ya. Yok, X-Men abi. Ona göre bu varyantı çıkarır. Çünkü bize değil ki sinonim olsun. Sonra dolu kök belli sinonimdir. Bunlardan hansı çok mənalılı xüsusiyyəti daşıyır? Bunu tanımaq üçün uşaqlar dolu sözü bir, iki, dolu, qab mənasında bir də güydən yağan dolu. Bu çok bir... Hə, indi gözdə çox mənasını da dedim. Bir də deyirəm ki, Əsfanı gördüm, o qədər söhbət elədik, uzun zamanda onunla görüşmürdük, ürəyim doluydu. Ürəyin dolu olması. Gözləri dolmaq, yox, o başqa şeydir. Dolma olmaq başqa şeydir. Göz dolur, dolmaq fiilindən. Əsas bu, ürəyim dolu idi. İzah eləyə bildim. Bir ağacın kökü, bir yediğimiz kök, bir insan kökü. Bir de var, deyirəm ki, ağacın kökü mənasıyla çok mənalı olan, deyirəm, Əsmagilin nəsil kökünü tanıyıram. Yəni, Əsmagilin babası biri, ona babasının babalarını tanıyıram. Kökünü tanıyıram. Zəh eləyə bildim. Mən burada dilək variantı bütün şərtləri ödür. Dostlar, 12-ci suala baxırıq. Deyir ki, hansı cümlədə üstəd sözünün sinonimlə rast gəlmir. Üstə, qəm. Qəm harada var? Qəm, qəm, qəm. Gülətlə, ona görə getdi. Çünki üstə, qəm, kədər bir-birinin sinonimdir. Kədər getdi. Məvvət, bu da getdi. Səlim iki aldığı üçün çox məyus olmuşdu. Burada bir çox məyus olmaq sözünü götürür. Amma bu olmaz. Niyə? Çünki biz demişdik ki, sinonimlər, yəni yaxın mənalı sözlər eyni hissəsinə aid olmalıdır. Üstə nədir? Məyus olmaq. Feildir. Məyus olmaq feildir. Üstə isimdir. Bunlar bir-birinlə yaxın mənalı söz hesab olurmu? Olurmu? Bir dənə də əlavə edeyim, məsələ. Siz qüssələmək ya da qüssələmək deyilində nə etmək deyilində? Yox, qüssə. Nə? Qüssə. Qüssələnmək deyəndə ona şəkil çarpılmış. Bax, qüssələn. Lən şəkilçisi var orada. Baxa, şirin sözü ilə şəkər sözü, mən deyin görün bir-birinə, yaxın mənalıdır. Yaxın mənalıdır. Aha, yaxın mənalıdır. Gəlin, sual verin. Şirin, necə? Şirin. Şəkər. Şəkər. Ayrı-ayrı suallara cavab verirlər. Səbəb. Deməli, bunlar ayrı bir hissəsidirlər. Necə? Sifət olur. Nə isə? Şirin. Deməli, bunlar bir-birinə yaxın hesab oluna bilər. Səbəb şirin o. Şirin ayrı hissəsidir, şəkər ayrı hissəsidir. Ona görə də bunlar bir-birinə yaxın mənasız hesab olunur. Yaxın məna və sinonim sözləri işləyən zaman hər zaman baxırsınız, eyni nitq hissəsi olmasın. Yaxşı, cavab deyirəm. Dostlar, özünüzə yaxşı vaxt gələn görüşlər edin.